Dövlət ipotekasından yararlı 113 min manatdan satışa çıxan paket kupçalı belə bir həyət evimiz satışa çıxıb. Sot yarımda inşa olunub hündür zirzəmi üzərində buradan deməli zirzəmi keçid var. Burada əlavə əşyaların yığılması qalır ki, bunlar da təbii ki götürüləcək. Cüt daşla inşa olunub əvvəldən axıra qədər bu gördüyünüz qapı hissə, pilləkənin alt hissəsi kombi aparatı üçün nəzərdə tutulub. Masazırda 6 nömrəli məktəbin yaxınlığında yerləşir. Maksimum 200 metrlik məsafəsi olur. 6 nömrəli məktəb Araz market olan məsafəsi. 4 otaqdan ibarətdir. 60-ın 60-a təməl üzərində inşa olunub. Mərtəbə arası monolit betondur və mərtəbənin yekununda beton kəmər atılıb. Əvvəldən axıra qədər cüt kubikdən istifadə olunub. Burada yerləşir zal, mətbəx və sanuzel. Sanuzel hər iki mərtəbədə mövcuddur və hər iki mərtəbədə istipoldur. Bura mətbəx hissə, bura deməli evin zal hissəsi. Hala təmir olunub, dəyərli izləyicilər. Belə bir zal hissə mövcuddur. 113 min manatdan təklif olunur. Masazırda 6 nömrəli məktəbi yanında ev və torpaq kupçalıdır. Qazı, suyu, işığı fasiləsizdir. Mərkəz kanalizasiya var. Real alıcılara endirim olunacaq. Satışda hər bir uyğun evlərimiz var. Bu ev nağd satılır. İpoteka dediyimiz dövlət ipotekasıdır. Burada 3 ədəd yataq otağı var. Sağından başlayaq, bura ikinci mərtəbənin sanuzeli. Bura belə bir yataq otağı. Növbəti böyük belə bir yataq otağı. Ümumilikdə dördüncü otaq və buradan eyvana çıxış var. Birləşən laklanıb alıcılara təhvil veriləcək. Start qiymət 113 min manatda, əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.